Mən Osman Xalilov Oğuzdən saxtınıyam. Mənim bir yük müraciətim Azərbaycan Respublikasının Baş Prokuroru Camran Əliyevə, Daxili İşlər Naziri Vilayət Əbazova və ölkənin birinci şəxsi, prezidenti, yəni İlham Əliyevədir. Həm dəyəndə deyirlər ki, bizim ölkəmiz xalqlar türkəsidir, bu ölkədə qanunlar işləyir. Bu ölkədə heç bir qanunlar işləmir. Qanunlar bu ölkədə atırılb ayaq altında. Qanunlar sizlərin təyin elədiniz məmurlardır. Rəisidir, məvbinləridir, proktorludur, köməxsləridir, hakimidir. Qanun bunlardır. Bunlar necəsilər, elə də edirlər. Örsanın prezidenti İlham Əliyev xalqın qarşısına çıxdı ki, məndən gizlədirdilər, yalan danışırdılar. Yazın, göndərin, bütün şəhadətlərə baxacaq. Mənə siqnal verin. Yazmaqdan yoruldu. Nə qədər bu insanları yola verəcəksiniz? Qaxçıstan Nazirliyinə baş prokurorluğa mən yüzlərlə məxlufat heyəqəmlərlə ünvanladım. Heçim boşə baxmır. Baş prokurorluqda Fazil Həsənəliyev adlı general mənə hədə qorxu gəlir. Sənin şəhəditə görə sərcinə təcavüz özüyə saldıraram. Başqaları sənin evində olan qadın evə girənlərdən şüəəsi deyil. Podovqanın belə işdir, ölkədə qanun. İndi işim yenə də qalıb da polis şöbəsində 1 ildir, şayi 4 aydır aydı. heç kim bu işə baxmır. Onun rayon polis şöbəsində mənə gəlmədin, hələ qorxular yoxdur. Mənə söyülməyən söyüşlər yoxdur. Özləri bilirlər, mənə söyüyənlər. Mənə söydükləri söyüşlər hamısı onların əsil və nəslinə şamil edirəm. Nə deyiblər? Onların yeddi qat doyanlarına mən şamil edirəm. Mən haqqımı tələb edirəm. Onlar mənim müştəmə əvvəldən təkliflər, evimə gəlib mənə evimdə pul təklif edirlər ki, bu işi bağlamaq üçün tərid. Mən yoxduyan halda məni hədə qorxular. Başqəra daxili oğuzlan proqramında həmçinin yüz sür qərar çıxarddılar, giz-giz qərarlarla. Protokola yazdırdılar, həqiqətən ki, qadın gəlibdi. Şöbədə yazdırdılar, Şahanazı mən döyümüşəm. Giz-giz qərarlar yazıb təlluq edə qarar. Oğuzoy məhkəməsində məhkəmənin hakimi mən dəlxanaya göndərirdi. Deməli mən haqqımı tələb edirəm. Məni dəlxanaya göndərir. Niyə? Mənim evimə gələnlər Oğuzoy məhkəməsinin məmurlarıdır. Talə Əzizov, Nazlı Abramova. Polşa vəsait məmurlarıdır. Ramil Şükurov rəis müavinə, Tətkəşan Əlixanlıyev, Orxan, Pərviz, Cavi mənim evimdə nə işləri var idi? Nə haqqdan mənim evimə girmişsə? Nə haqqdan mənim evdə adam döymüşlər? Nə haqqdan mənim evimi dağıdıb çəkib polma varmışlar? Həc ki məhkəmədə qəfərləşən ad qaldı ki, evə girənlər rəis müavini Ramil Şükurovdu, Anar Əlixanlıyevdi, Nazla Abramovad idi, Taley Əzizovdu, Orxandı, Pərvizdi, Cavid idi. Pul da şaxsan Göz məlönündə Nazla Abramova aparanda görmüşəm. Bu da haqq-qadalıq. Sizlər bu haqq-qadalıqdan danışırsınız, sizlər bu qanundan danışırsınız. Heç bir qanun bölgədə işləmir. Qanunlar dediyim kimi atal bayaq altına. Qanunlar sizin həcid məmurlardır. Rəisidir, müavinləridir, prokuror oldu, köməkcisidir. Hakim də kimdir? Qanunlar bunlardır. Bunlar kimi sübutsüz şərbəhtan ata bilərlər. Cəmiəsə sən döyüb təqrir edə bilərlər. Rüşvət ala bilərlər. Mən daxili şərnəyə başprokolaya yazıram, özdə sübutlarla təqdim edirəm ki, mənə müstəvə şər ataraq məndən bir balıq pul alıb var. Nə oldu? Elçin İsmayilov Oğuzluyan polis şöbəsi müstəntiqi deyir, məni cəzalandırırlar. Deyirlər nə ediblər? Deyir məndən mənə töhmət veriblər. Dedim, gəl düşüncəni də verəsinizlər. Məndən də minlərlə rüşvət alıb Vəlayt hey va səhmətə. İndi yedəmən. Təklif edirəm. Məni susdura bilməyəcəksiniz. Məni susdurmanın 2 yolu var. Ya məni öldürməlisiniz ya mənim haqqımı yerə qoymalısınız. Bəs məni yola verin. 4-cü elə keçər.